Biz bunu insanlara təlqin eləməliyik ki, ey insan, sən ehtiyaclısan, Allaha ehtiyaclısan, dinə ehtiyaclısan. Biz bütün bəşəriyyətə müraciət etməliyik ki, bu sənin ehtiyacındır, həyata ehtiyacındır, həyata ehtiyacındır. Sən ehtiyaclısan və sənin bütün ehtiyaclarının cavabı dindədir. İnsanlar bunu başa düşsə, təbliğə ehtiyac yoxdur. Bax bu ayə, Əntumul fuqara'u iləllah, vallahu vəl-ğəni. Sən başdan başa ehtiyacdan ibarətsən. Kimə? Allaha. Allaha ehtiyac sənin tələbindir. Vallahi ehtiyacsızdır. Azam veriləndə insan başa düşsün ki, mənim ehtiyacım var namaza. Onda qaça-qaça gedəcək. Yeməyə necə ehtiyacı var? Kim indiyəcən dəlil sübutla yemək yiyib? Dəlil sübut, mən sənə dəlil gətirirəm, sən yemək yeməlisən. Dəlilə ehtiyac yoxdur. İnsan ehtiyacını başa düşür, qaçır ona tərəf. Hərdən soruşurlar ki, Allahın bizim namazımıza nəyə ehtiyacı var? Biz bu sual niyə görə doğur? Ona görə ki, biz səhv təbliğ eləmişik. Biz o qədər demişik ki, namaz qılmaq lazımdır, vacibdir. Bu sözləri o qədər demişik. Deyir, axı, nə ehtiyacı var Allahın mənim namazıma? Biz bundan başlamalıq ki, namaz qılmaq sənin ruhi ehtiyacındır. Havadan, sudan daha artıq möhtaçsan namaza, dinə. Və bu bir kəlmə deməklə düzəlmir, bu bir konsepsiyadır. Söhbət bundan gedir, konsepsiyadır bu. Bu konsepsiyanın üzərində çalışmamışıq. Biz bunun üçün gərək psixologiyasını insanın araşdıraq, sosioloji bəhslər aparaq. Müxtəlif elm sahələrini əhatə eləməliyik ki, bunu anladaq insana ki, sən ehtiyaclısan buna, ehtiyaclısan. Heç bir adam soruşur ki, biz yemək niyə yiyirik? Allahın bəyən bizim yemək yeməyimizə ehtiyacı var. Kimsə belə söz soruşur, bilir ki, yeməyə ehtiyacı var, yeməliyik. Namaz, din gəlib bu həddə çatmalıdır ki, bu suala yer qalmasın ki, Allahın bizim bəndəliyimizə ehtiyacı var. Biz cəmaatı dəlil yağışına tutmuşuq, subut yağışına tutmuşuq. Başqaları keyfə dəvət eləyir, biz dəlil gətiririk. O keyfə dəvət eləyir, biz dəlil gətiririk. Kim bizim səsimizi eşidər? Xahiş edirəm, bu suala insafla cavab verin.